Statistikaya görə, yenil tətilləri qida zəhərlənməsinin ən əsas dövrlərindən biridir. Buna səbəb yanvar ayının ilk günlərində bayramdan qalan yeməklərdir. Mütəxəssislər bayramdan sonra Hansı qidaların insan orqanizminə mənfi təsir etdiyini açıqlayıb. Müxtəlif tərəvəz və qidaların birləşməsindən hazırlanan Paytaxt və Şub adlı salatlar mikropiyvasıdır. İdeal seçim hər dəfə yeyiləcək qədər ərzağı götürüb salatları hazırlamaqdır. Bu da bəzən çətin olduğu üçün onların hazırlanmasında istifadə edilən ərzaqları ayrı-ayrı qablarda saxlamaq. İstənilən zaman birləşdirib mayonezlə qarışdırmaq, süfrəyə qoymaq lazımdır deyə mütəxəssislər bildirirlər. Onların sözlərinə görə eyni yanaşma doğranmış tərəvəzlərə də aiddir. Belə ki, tərəvəzlər 4 dərəcə dədən yuxarı temperaturda 12 saatdan çox saxlanıla bilməz. Əksər tərəvəzlərin tərkibində zərərsiz maddələr var, lakin otaq temperaturu neytral əmələgətirən bakteriyaların böyüməsi üçün katalizator olur. Nitratların artan konsentrasiyası baş ağrılarına, nəfəs darlığına, yorğunluğa səbəb olur. Masadan qalan tərəvəzlərin zibil qutusuna atmaq daha yaxşıdır. Eyni hal yarım yeyilmiş hazır ət yeməklərinə də aiddir. Dietoloqlar hesab edir ki, paştaç soyuducuda saxlandıqda təhlükəsizdir, lakin şirniatlardan kremli toq ları qətiyən uzun müddət saxlamaq olmaz. Göbələk, kartof pirəsi, qaynadılmış makaron, düyü və dənli bitkilərdə də bakteriyalar üçün əlverişli mühit olur. Buna görə də onları qətiyən boyat yemək olmaz.